Yevlaqda partlayışın baş verdiyi əraziyə baxış zamanı 17 ədəd kasetli bomba aşkarlanıb. Daxili İşlər Nazirliyindən verilən məlumatda bildirilib ki, fevralın 1-də Yevlaq rayonunun Aran qəsəbəsi ərazisində Şirimbulaq adlanan qış otlaq sahəsində Daşçəsən rayon sakini İsmail Mikaylovun Vətən müharibəsi dövründə düşmən tərəfindən atılmış kasetli bombanın qalıqlarının partlaması nəticəsində xəsarət alaraq ölməsi ilə əlaqədar dərhal müvafiq tədbirlər həyata keçirilib. Yevlax rayon polis şöbəsi və rayon prokurorluğunun əməkdaşları tərəfindən hadisə yerində tapılan partlamamış əlavə 17 ədəd kasetli bomba zərərsizləşdirilib.